Ərgün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Neftçala rayonunun Aşağı Surə kəndində 10 yaşlı məktəbli qızılcadan ölüb. Bu barədə report məlumat yayır. Kənd sakini 2013-cü il tələbədi Əliyeva Samirə İlhan qızı xəstəxanaya çatdırılsa da həkimə qədər ölüm halı qeydə alınıb. Yaxınlarının bildirdiyinə görə o 1 həftə əvvəl qızılcaya yoluxub. Ailəsi onu ev şəraitində müalicə etməyə çalışıb. Lakin getdiyi şəbəkəsi daha da ağırlaşıb. Əliyeva xəstəxanaya aparılan zaman yolda vəfat edib. Onun qardaşı da bir müddət əvvəl Qızılcəyə yoluxub və sağalıb. Samirə Əliyeva Aşağı Surax kənd Tamurtə məktəbinin 5-ci sinifində təhsil alırmış. Məlumatlara görə məktəbinin Qızılcəyə yoluxmasından sonra təhsil müəssisəsi dezinfeksiya edilib. Digər şagirdlərin səhhəti nəzarətdə saxlanılır, faqla bağlı araşdırma aparılır. Təbibdən Qafqaz infonu sorğusuna cavab olaraq bildirilib ki, Aliyeva bu gün saat 12:00-də Salyan rayon Mərkəzi Xəstəxanasının pediatriya şöbəsinə şəxsi avtomobil vasitəsilə gətirilib. Vətəndaşda həkimə qədər ölüm qeydə alınıb. Qeyd edək ki, son günlər ölkənin müxtəlif yerlərində qızılcək kütləvi yoluxma halları baş verməkdədir. Noyabrın 29-da Qara Dağ rayonu Qubustan qəsəbəsində yaşayan 9 yaşlı Rinat Cahangirli, noyabrın 23-ündə isə Kürdəmir rayonunda yaşayan 4 yaşlı Rüfət Qəribli, dekabrın 1-i Sabirabadda 1 yaşlı uşaq və dekabrın 2-sində Qobustan'da 2 yaşlı baxışlı Elmir İlbrusovlu Qızılcaqdan vəfat edib.